Əlbəttə ki, Azərbaycan bayrağı bizim milli atributumuzdur. Bu bayrağa qarşı olan hörmətsizlik bütövlükdə dövlətimizə qarşı, millətimizə qarşı olan hörmətsizlikdir ki, onlar bu kateqoriyalarda hörmətsizlik addımlarını bundan öncə də daimi olaraq biz müxtəlif tədbirlərdə, müxtəlif platformalarda onlardan bu addımların şahidi olmuşuq, xüsusən də Azərbaycan bayrağına. Əlbəttə ki, bu bir qorxunun göstəricisidir. Mən bu məsələni xüsusilə vurğulamaq istəyirəm ki, əlbəttə ki, məğlubiyyət sindromunun bir göstəricisidir. Çünki sahədə onlar heç bir real addımlar ata bilməyiblər. Döyüş meydanından qaçanlar bayrağımıza öz üzünü göstərir. Döyüş meydanından eynən qaçanlar, fərarilərinin saylarını ilə öz təmsilçiləri ifadə etdi. Anna Kapyan, Anna Kapyan 11 tərəfindən 11 min fərarinin olmasını ifadə etdi. Bütün bu məqamların sanki ört-bastır etmək üçün bir gövdə göstərişidir. Amma nə dərəcədə bu gövdənin göstərişi oldu, onun özü də böyük bir sualdır bizim üçün, elə onların özü üçün də. Hesab edirəm ki, sadəcə olaraq qorxudan dolayı yaranan bir məsələdir. Məlum məsələdir ki, Azərbaycan ordusu həmin bayrağın altında onlara o cür dağıdıcı məğlubiyyəti yaşatdığı üçün onlar bu üsullara əl atmaq məcburiyyətində qalırlar. Əlbəttə ki, burada müxtəlif suallar ortaya çıxır. Bu cür möhtəbər bir tədbirdə, yəni ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində bu. Bəli, canlı yayımda. Canlı yayımda həyata keçirilib, həm də Paşinyanın səhnədə iştirakı ilə gözünün qarşısında belə bir hadisə baş verib.